Bir qrup şəxsin xüsusi karantin qaydalarını pozaraq ad günü məclisi keçirməsi ilə bağlı sosial şəbəkələrdə yayılan video görüntülər araşdırılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə sentyabrın 14-də keçirilən ad günü məclisinin təşkilatçısı Abşeron rayon sakini Günel Dəmirova və onun 6 nəfər rəfiqəsi restoran işçilərindən 4 nəfər müəyyən olunub. Məclisdə iştirak edən şəxslər və restoranın işçiləri karantin qaydalarını pozduqları üçün barələrin inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokollar tərtib edilib.